Əlimdə bax bir dənə ətir var. Bu ətri qazanmaq istəyirsən? Qazanmaq istəyirəm. Mən ətir deyil axı bu silah. Ətirdir, yox ətirdir, qəşəng ətirdir. Özü də belə antikvardır. Sənə bax 5 dənə sual verəcəm. Tez bir zamanda cavab versən, amma hamısına A-la cavab verməlisən. Bu ətir sənindir. Nə var ki burada? Adın nədir? Adım Asim. Asim. Adını kim qoyub Asim? Atam. Ata. Ən sevdiyin meyvə hansıdır? Ananas. Yaxşı. Hansı ölkəyə getmək istəyərdin? Nə var ya burada? Almaniya. Yaxşı. Ən sevdiyin futbolçu deyə bilərsən ana. Araujo. Araujo. Ən sevmədiyin heyvan hansıdır? At. Ayda xoşlayıram ya amma. Ən sevdiyin yemək hansıdır? Armud şorbası. Var elə yemək. Ən sevmədiyin yemək hansıdır? Antrikot. Yaxşı. Sonuncu sualı verirəm sənə. Ən sevdiyin rəng? Nə var ya üstümdə də var da ağ. Ağ. Ətrimi ver Yusifəmi. Sənə alınmır, gəl. Bu Beş sənə. dənə sual yerinə Aç bir 20 dənə dənə sual göstər, ver. görsünlər ki, o başqa Bax, şey deyil də, ətirdir. ətirdir. Qazandın.